Tovuz'da öten gün ölümle neticelenen yol nakliyat hadisesi baş verib. Hadisə rayonun Məşədilər kəndə ərazisində qeydə alınıb. 47 yaşlı Haqverdi Həsənovun idarə etdiyi VAZ 21011 markalı avtomobillə 50 yaşlı Dilqəm İsmayılovun idarə etdiyi KAMAZ markalı yük maşını toqquşub. Qəza nəticəsində bir nəfər, VAZ-ın sürücüsü Haqverdi Həsənov, aldığı ağır xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Onun oğlu Murad Həsənov ağır xəsarət alaraq xəstəxanaya aparılıb. Faktla bağlı araşdırma aparılır. Elvin Qudrətov, Kamran Əskiparalı, Dünya TV.